Salam aziz izleyiciler, salam aziz Talış İctimaiyyəti, eləcə də bütün Azərbaycan İctimaiyyəti. Bugün OTV kanalının qonaqları Talış Muğan Respublikasının Prezidenti Əlikən Hümmətov və siyasi icmalçı Zahirəddin İbrahimidir. Salam olsun sizə. Mən də salamlayıram. Salam, hər vaxtınız xeyir olsun. Mən istərdim ki, birbaşa suallara keçək. Bugünkü bizim verilişimizin əsas demək mövzusu son həftə Azərbaycanda, tarixi vətənimiz olan Azərbaycanda baş verən iki hadisədir. Birincisi, enerji kollapsı. Yəni, 3 gün müddətində Azərbaycan adlı bir dövlət işıqsız qaldı və ikinci hadisə isə ondan da, necə deyərlər, biraz da ictimaiyyəti qıcıqlandıran, yəni bütün ictimaiyyətdə belə müəyyən elə bir, necə deyərlər, vəziyyətə gətirib ictimaiyyəti çatdırıb ki, hərçənd ki, bəzi insanlar hətta buna belə hiddətlənirlər ki, bəs ölüm hadisəsi olub, amma insanlar buna sevinir və bunlarda bu ölüm hadisəsinə görə ruh yüksəkliyi var. Demək, bu da Gəncə hadisəsi ilə bağlıdır. Mən sizdən çox üzr istəyərdim ki, biraz çox danışdım, mənə də həmişə irad tutdular ki, mən sualı çox uzun uzadı deyirəm, məndə də bu üslub belədir. Buyurun, mən istərdim ki, bu iki sual ətrafında sizin ilk baxışınız, ilk ekspert kimi, yəni bir Əlikən Hümmətov bir axsaqqal kimi və Zahirəddin İbrahimov bir siyasi ekspert kimi buna öz qiymətlərinizi verəsiniz və söz əsnasında mən bəlkə də sizin sözlərinizi kəsdim, sizə bu və ya digər sualları verdim. Buyurun. Əlikən Bolli, siz başlayın. Mən çox istəyərdim ki, Zahirəddin Bollimiz belə məsələlərə münasibət bildirsin. İndi ki, mənə müraciət edirsiniz. Enerji sahası. Azərbaycanda enerji sahası dövlətin əlində. Özəlləşdirilmir. Dövlət bu sahanı idarə edir. Bütün investisiyalar, bütün kapital qoyuşları dövlət büdcəsi tərəfindən maliyyələşdirilir. Dövlət büdcəsi hesabını həyata keçirilir. Onda belə çıxır ki, Azərbaycanda dövlət bu sahada fəaliyyəti ümumiyyətlə sıfıra bərabər olur. Və yaxud da ki, dövlət büdcəsindən ayrılan çox böyük məbləğdə vəsaitlər mənimsənilir. Ümumiyyətlə, dövlət deyəndə mən dərindən düşünməyə məcbur oluram ki, Azərbaycanda dövlət quruculuğu ümumiyyətlə həyata keçirilmir. Seri dövründən, Azərbaycan Sovet Sosialist Respublikası dövründə qalan Azərbaycan Respublikası dövləti necə vardı, elə də saxlanıb. Demək olar ki, kiçik dəyişikliklər aparılıb, kosmetik formada müəyyən əlavələr və ya çıxışlar edilib, ancaq həqiqi dövlət, müstəqil dövlət qurmağa cəhd olunmuyor. Son 27-28 ildə bu sahada Azərbaycan Sovet Sosialist Respublikasından qalma dövlətçilik ənənələri də bu və ya digər şəkildə məhv edilib, dağıdılıb. Demək olar ki, yoxa çıxarılıb. İndi bugün Azərbaycanı bir qrup tayfa nümayəndəsi cinayətkar qaydalardan da murdal bir üsullarla idarə eləməyə cəhd edirlər və idarə də edirlər. Bax, bütün bunların ucbatından ölkədə hələ bir sahədə, enerji sahasında kiçik bir qəzadan sonra ölkənin iflis vəziyyətinə düşmə prosesi getdi. Bu, olduqca ağır bir vəziyyətdir. Dövlətçilik demək olar ki, olmaması barədə təsəvvürləri daha da dərinləşdirir.
dövlətin qurulması barada, dövlətin yaradılması barada şəxsə məndə hal-hazır ki insanlarla, hal-hazır ki ölkəyə rəhbərlikdə iştirak edən adamlarla qurulmaq cəhətlərinin sıfırə bərabər olmaq imkanı ilə razılaşmaq məcburiyyətindəyəm. Mən enerji sahasındakı yaranmış bu böhrandan çox danışmayacağım. Mütəxəssislər kifayət qədər qiymət veriblər. İndiyə qədər ora sərf olunan milyardlardan da söhbət eləmə fikrim yoxdur. Çünki o milyardların böyük əksəriyyəti mənimsənilir. Dövlət adından onun rəhbərliyi edən insanlar öz şəxsi vəsaitləri kimi onlardan istifadə edib öz adlarında haradasa saxlayıblər. Və yaxud da mən belə hesab edirəm, tez-tez ölkə prezidenti adını daşıyan bir adam müxtəlif məqsədlər üçün büdcədən milyonlar ayırır. O müəyyən dövrlərlə əhatə olunur. Bəzən milyardlar ayrılır. Bəzən banklardan milyonlar itir, yoxa çıxır. Dərindən bunu səbəblərini araşdırmaq hallarına mən rast gəlməmişəm. Ancaq elə hesab edirəm ki, hazırda dövlətin başında olan adam İlham Əliyevin keçmişdən bəri haqqında yaranmış imic, yəni ki, onun azart oyunlara meyli, bu pulların oğurlanması, itirilməsi və yaxud da ki, daşınması prosesində əsas rol oynayır. Haçansa bu adam müəyyən dövr ölkədən yoxa çıxandan sonra müəyyən dövrdən sonra qayıdır və milyonların ora-bura paylaşdırılması prosesi başlayır. O milyonlar isə, o milyardlar isə ölkə təsarrufatına qoyulmur. Yəqin ki, mən belə hesab edirəm, haradasa kimlərinsə borcunun ödənilməsinə göndərilir. Əgər ciddi araşdırma aparılsa, mən hesab edirəm ki, mənim bu dediklərim öz təsdiqini tapar. Qaldı dövlətçiliyin digər sahaları. O barədə da danışmaq lazımdır. Dövlət deyəndə ki, dövlətin üç qolu var. Məhkəmə sistemi, qanunvericilik sistemi və icra hakimiyyəti, icra sistemi. Azərbaycanda nə məhkəmə, nə də qanunverici sistem yoxdur. Deməli, dövlət də yoxdur. Dövləti qurmaq lazımdır. Əgər dövlət olsaydı, bu hadisələr də olmazdı. Bütün bunlardan belə nəticə çıxartmaq olur ki, insanlar Azərbaycanda öz haqların, ədalətlərin müdafiə eləmək üçün hər tərəfli müdafiəsiz qalıblar, hər tərəfli köməksiz qalıblar. Və Gəncədə baş verən ölüm hadisəsi, hərsən ki, mən onu heç cürə təqdir eləyə bilmirəm, qəbul eləyə bilmirəm. Ölüm ölümdür, kim olur olsun, əgər dövlət olsaydı, onun məhkəməsi olsaydı, onun yoxlama sistemi və nəzara sistemi olsaydı, buna da ehtiyac olmazdı. İnsanlar bu qədər ümitsiz vəziyyətə düşüb, son ümid yerini uzun illərdə özlərinə qəst eləməklə canlarını qurtarmağa çalışırdılar. İndi isə artıq düşünürlər ki, özlərinə qəst eləmə yox. Onlar üçün bu problemi yaradanlardan kimlərsə qarşı öz qüvvəsini sərf eləsinlər və kimlərsə qisas alsınlar. Mən elə hesab edirəm, Gəncədə baş verən hadisə Gəncə sakininin, o Yunusun, demək olar ki, Azərbaycan dövlətçiliyindən gözləntilərinin sıfırı enməsinin nəticəsidir. Artıq bu insan inana bilmədi, elə hesab elədi ki, Azərbaycanda heç nəyi, heç yolla, dövlət orqanları vasitəsilə, dövlətçiliklə, məhkəmə sistemi ilə həll etmək olmaz. İnsanlar təhqir olunur, alçaldılır, ayaq altına atılır, onların şəxsiyyəti, mənəviyyatı, ləyaqatı tapdalanır və bir nəfər insan bu mənəviyyatsızlığa qarşı öz mənəfi gücünə güc verərək bunu dayandırmağa cəhd elədi. Mən elə hesab edirəm, müəqqətən də Azərbaycan xalqının qəhrəman olur. Hər halda burada başqa
fikirlər də var. Mən o fikirlərin üstündə yəqin ki, birazdan əgər lazım bilsiniz, qayıdarım. Çox sağ olun. Çox sağ olun, Əlikən Boli. Biz sizə minnətdarıq. İndi istərdik ki, Zahirəddin müəllimimiz fikrini desin və sonra əlbəttə ki, sizə sualla müraciət edərik. Buyurun, Zahirəddin müəllim. Bəli. Bu Mingəçevirdə baş verən qaza, mənim zənnimcə, bu 25 illik Əliyevlər hökumətinin apardığı siyasətin məntiqi nəticəsidir. Bu belə də olmalı idi. Əgər o bugün baş verməsəydi, sabah baş verəcəkdi. Bir ildən sonra baş verəcəkdi. Bu onsuz da olmalı idi. Çünki bunların apardığı siyasət məntiqi olaraq onu aparıb çıxardır. Bu siyasət bu cəmiyyəti dağıtmalıdır. Bu təkcə energetika sahəsində olmuyor bu. Başqa sahələrə baxaq. Bəyər kənd təsərrüfatında vəziyyət yaxşıdır. Kənd təsərrüfatına baxın, cəmiyyət nə qədər zəhərlənib. Kənd təsərrüfatına baxın, adi buğda yetişdirmək nədir? Kənd təsərrüfatının ən sadə, ən primitiv, bəsit bir sahəsidir. Onu yetişdirə bilmirlər. Buğdanın 90%-ni xaricdən idxal edirlər. İndi keçiblər pambıqçılığa, pambıq yetişdirmək daha mürəkkəb texnologiya tələb edir. Daha çoxlu biliyə malik olan kənd təsərrüfatı mütəxəssisləri tələb edir. Və yaxud da ki, baxaq təhsil sisteminə. Təhsil sistemini bəyər dağıtmayıblər. Elə təhsil sistemində kadrların yetişdirilməsində olan nöqsanlar ona gətirib çıxardır ki, enerji sistemində elə bir kadrımız yoxdur ki, bizim yox onların. Elə bir kadrı yoxdur ki, o mürəkkəb elektron avadanlıqlar sistemini idarə eləyə bilsinlər. Nə olar ki, olur da belə hadisələr, texnogen hadisələr olur, force major situasiyalar olur. Əgər Mingəçevir bir dənə elektrik stansiyasında bir qəza olanda o biri elektrik stansiyaları atkülüşət olunmamalıdır ya. Bu necə olur ki, ölkə bütün hamısı bir dənə orada transformator patladı, bütün ölkə qaranlığa qərq oldu. Bu o deməkdir ki, orada olan sistem düzgün qurulmayıbmış. O elektron sistem aparatlar ki var, onu yaxşı bilən mütəxəssis yoxdur. Bu kadr sisteminin, elə Əliyevlər sülaləsinin apardığı kadr sisteminin zəruri, məntiqi nəticəsidir. Kadr yoxdur. Çünki hamı öz qovumlarını yığıb başına. Elə prezidentin özü kimi. Prezident onunla başlayıb. Elə Heydər özü onunla başlayıb. Öz qovumlarını yığdı başına. Hamı öz qovumlarını yığıb başına. Orada mütəxəssisi yaxına buraxmırlar. Mütəxəssislər məcbur olurlar. Qızıl medalla qutaran adamlar. Orta məktəbi qırmızı diplomla qutaran, qızıl medaldan və institutu qırmızı diplomla qutaran adamlar gedib Rusiya bazarlarında alverlə məşğul olurlar. Və yaxud da Türkiyəyə gedirlər cürbəcür o, yəni onlara layiq olmayan işlərlə özləri, öz ailələrini dolandırırlar, özləri üçün çörək pulu qazanırlar. Bu həm də Əliyevlər sülaləsinin apardığı o qohumbazlıq və düzgün olmayan kadr siyasətinin nəticəsidir ki, belə bir partlayış bütün ölkəni qaranlığa qərq edir. Səhiyyə sistemi məyər yaxşıdır. Səhiyyə sisteminə baxın. O Azərbaycan tibb institutunu deyək. Onun buraxdığı kadrlara baxın. Əgər o yerdə rüşvət hakimdirsə, orada hansı kadr yetişdirməkdən söhbət gedə bilər? Azərbaycan Respublikasının ən qabağcıl təhsil müəssisəsi Bakı Dövlət Universiteti. Onun rektoru açıq aydın publika qarşısında, mikrofon qarşısında deyir ki, pul ver, qiymət al. Bunun üçün heç bir elə prezident səviyyəsində hökumət heç bir tədbir görmürsə, deməli hökumət elə buna razıdır, bu hökumətin apardığı siyasətdir. Ki, pul verib qiymət almalısın. Onda o tələbədə oxumağa, elm öyrənməyə maraq olarmı? Əlbəttə olmayacaq. Və bu son nəticədə gəlib belə bir fəsada gətirib çıxartmalı. Və çıxartmaya bilməz. Budur. Və bu 25 illik siyasət axır elə bir həddə gətirib çıxardıb ki, prezidentin təyin etdiyi rayonlara məsəl üçün götürək, təyin etdiyi icra başçıları orada mütləq hakimdirlər, nə istəyirlər eləyirlər, əllərindən nə gəlir eləyirlər. Özü də prezidentin bu kadrların ürəyində insanlıq hissi yoxdur. O öz rayonun cəmaatına bir qul kimi baxır. Orta əsrlərdə quldarlar öz qullarına o cür baxmayıblər. Məsəl üçün, Amerikada vətəndaş müharibəsi olanda şimallılar
elan elədilər ki, cənubluların o qullarını azad edir. Orada o qullar buna etiraz edirlər. Deyirlər, nəyimiz əskidir ki, işimiz var, evimiz var, ailəmiz var, çörəyimiz var. Biz istəmirik. Təsəvvür eləyin. Yəni o dövrdə quldarlar həmin o qullara yaxşı baxırlar. Nəinki indiki icra hakimləri, rayonun icra hakimləri öz rayonunda olan vətəndaşlara. Onları iç yerinə qoymurlar. Ona görə bunun məntiqi nəticəsi odur ki, biri tüfəngi götürüb o icra başçısını və ya başqa bir məmuru öldürməlidir. Başqa çarə yoxdur. Nə qədər adam özünü asır, öldürür, intihar eləyir. Nəyə görə intihar eləyir? Məhz bu səbəbə görə. İndiyə qədər bir nəfər məmur vətəndaşı ölüm həddinə çatdırdığına görə mühakimə olunub mu? Yox. Çünki mühakimə olunmursa, deməli bu dövlət siyasətidir. Dövlətin öz vətəndaşlarına qarşı apardığı siyasətdir. Apardığı bu cür qeyri-insani siyasətdir və bunun labid nəticəsi o oldu ki, Yunis Səfərov götürüb icra başçısına atəş açdı. İndi siz deyirsiniz ki, ölüm mənə belə gəlir ki, hələ ki ölüm hadisəsi yoxdur. Bu o qədər də əhəmiyyəti yoxdur. Ancaq fakt odur ki, yəni xalq cana doyub. Xalqın cana doymasını onunla bilmək olar ki, sosial şəbəkələrdə hamı Yunis Səfərovu qəhrəman elan edib. Niyə? Çünki, bəli, bu tamam həmin dövlətin apardığı siyasətin məntiqi nəticəsidir. Xalqın buna reaksiyası bu cür oldu. Başqa cür ola da bilməzdi. Bəzi trollar girib başqa cür deyirlər. Bunun hələ troll olması o saat bilinir. Və onların səsi hələ oradadır, batıb qalır. Çox uzağa getmir. Bu qədər. Ələkən Boylu, indi də gələk Yunus demək Səfərovun bunun bu hadisəni törətdiyinə görə və biz əlbəttə mən də şəxsən onu qəhrəman sayıram və ona şeir də həsr eləmişəm. İnşallah Allah imkan versə onu mən öz ifamda elə insanlara çatdıraram. Burada Yunisi hökumət tərəfi bəzi adamları demək terrorist kimi adlandırır. Amma biz bilirik ki, bu belə deyil. Məhz bu dövlət bu Azərbaycan deyilən məkanda dövlət terroru ilə məşğuldur. İnsanları öldürməklə, onların hətta bizə çatan bəzi məlumatlara görə əskərdəki ölümlər olur, şəxsən onların bədən hissələrini satmağa görə uşaqları öldürürlər. Və bu kimi çoxlu iyrənc hadisələr ki, var, biz bilirik, bu dövlət terrorudur xalqa qarşı. Orada yaşayan xalqlara qarşı dəxli yoxdur. Kimdir o? Ləzgidir, talışdır, avardır, türkdür. Dəxli yoxdur. Bunlar insanlardır. Bunlar müsəlmanlardır. Bunların mənəviyyatına zərbələr endirilir. Bunların şəxsiyyətinə zərbələr endirilir. Bunları məhv edirlər. İnsanın axırıncı bastionu onun mənəviyyatıdır. Onun dilidir, mənəviyyatıdır. Onun əlindən alandan sonra əlbəttə insanlar hər bir işə gedə bilər. Biz istərdik ki, bizim talış xalqına siz bir axsaqqal kimi bu hadisələrə bu hansı prizmadan baxsınlar və bizim xalqımız qoy, yəni bu hadisələrə onların da biz bir talış milli hərəkatı olaraq bu saat ki siz ki bu hadisələrə verdiyiniz qiymət bizim xalqımız üçün çox önəmlidir. Buyurun, bu barədə sizin fikrinizi bilmək maraqlı olardı. Bizdə hazırdakı vəziyyətdə Azərbaycanda bayaq mən öz fikrimi dedim. Dövlət adında bir əfqan daha yoxdur. Elə bil, onu tamamilə sıradan çıxardırlar. Bunu necə dərk eləmək olar ki, dövlət adından danışan insanlar öz vətəndaşlarının cibinə narkotik maddə atıb həbs elətdirirlər. Şər atıb həbs elətdirirlər. Məhkəmələri iflic vəziyyətə salıblar, yox səviyyəsinə salıblar. Münsiflik yoxdur, seçki yoxdur. Demək olar ki, heç nə yoxdur və dövlət yoxdur. Bu hal-hazırda elə bir vəziyyət yaradıblar ki, insanlar güvənmək əvəzinə yaşadıkları ölkədə dövlətə, dövlətdən qorxmağa başlayırlar. Dövlət şər aparatına çevrilir. Dövlət insanları qorxu aparatına çevrilir. Lori dil desək, Azərbaycanda dövlət cəmiyyətin idarə olunması üçün, xalqların normal yaşayışını təmin eləməsi üçün yox, onları daima təzyiq altında,
daima asılı vəziyyətdə, qorxu altında saxlanmağa onun bütün imkanları, xalqın öz vəsaiti hesabına, xalqın öz imkanları hesabına bu insanların əzilməsinə xidmət maşınına çevrilir. Biz 25 il əvvəl indiki taifə hakimiyyətə gələndə bilirdik ki və elə hesab edirdik ki, yəqin bu haftada qarşıdakı söhbətlərdə mən öz sözümü deyəcəyəm, Azərbaycanda belə bir dərbəyli vəziyyəti yaradılacaq. Bu dərbəyli vəziyyət yaranıb. Hazırda bizim öz bölgəmizdə insanlar məgər bölgədə kifayət qədər qalır mı? İnsanlar əksəriyyəti bir tikə çörəyin ardıca hansı ölkələrə üst tutmuyorlar, aralara getmiyorlar. Hamısı tərki vətəndir, öz ailəsindən uzaqdadır və yaxud da ki, öz doğmalarından, yaxınlarından, ən müqərdə saydıqları yerlərdən uzağa düşürlər. Əgər bugün insanlara imkan verilmişsə ki, o sözünü sivil qadar, normal şəkildə, hər hansı bir məclisdə, hər hansı bir yerdə toplaşıb deməyə imkan verilmirsə və yaxud imkanı yoxdursa, onda Yunus kimilər çox yetişəcək. Onlara terörist demək, mənə elə gəlir ki, deyir mümkündür və terörist də deyilməməlidir. Onlar, əgər elələri varsa, bundan sonra da olacaqsa, onlar artıq qisasçıdırlar. Onlar öz xalqının, öz tayfasının, öz yaxınlarının, qom əqrabasının, baş verən namussuzluqların, baş verən haqsızlıqların qisasını alırlar. Çünki onlar üçün başqa yol saxlanılmıyor. Onlara başqa yol imkan da yoxdur. Əgər 10 nəfər oturub, hər hansı bir çayxanada 1 stəkan çay içib söhbət eləmək istəyirsə və polis onların başının üstünü alıb, onları dağıdırsa, onlara imkan vermirsə və yaxud hər hansı bir kəsin həyətində toplaşıb, nəyisə müzakirə eləmək istəyib, orada bir-birləri ilə məsləhətləşmək istəyirsə, buna imkan verilmirsə, onun son nəticəsi belə də olmalıydı. Bu Yunus bugün təkdir və bütün xalq tərəfindən qəhrəman kimi qarşılanır və onun haqqında artıq xoş sözlər deyilir, bir qədərdən sonra mahnılar da deyiləcək. O elə bil Azərbaycanın Robin Hood-u kimi bugün meydana çıxıb və öz ətrafının sahibi olduğu xalqın, millətin, ölkənin az qala başında olan o bu haqsızlıqları, bu dözülməz təzyiqlərin qarşısını almaq üçün bir nümunə göstərdi, bir təpki göstərdi. Hər halda o bilirdi ki, o qurban da gedə bilər, onu öldürə də bilərlər, bəlkə də öldürüblər, heç kəsin bundan xəbəri yoxdur. O, Azərbaycanda yaşayan bütün xalqların qəhrəmanıdır və hamısı onun hörmətini saxlamalıdır. Mən ən çox istəyərdim ki, onun tərəfdarları, onun yerliləri onu bugün meydanda tək qoymayaydılar. Onlar bugün küçələr onun müdafiəçiləri tərəfindən dolmalıydı. Ona hər cürə onun haqqında söhbət edən insanlar, onun cəsarəti ilə fəxr edən insanlar həm də onun müdafiəsində iştirak eləməliydilər. Bugün meydanlarda olmalıydılar və meydanlarda dövlətdən, dövləti idarə edən hökumətdən, hökumət də demək, adam xəcalət çəkir, bunlar hökumət də demək olmaz. Bu quldur dəstədən, bu tayfadan tələb eləməliydilər ki, onlar dayansınlar, onlar bu cür gedişlə xalqa təzyiqləri saxlasınlar. Xalqı hansısa formada təzyiq altında idarə eləməkdən əl çəksinlər. Normal insanı cəmiyyətin idarə olunması üçün cəmiyyətə geniş imkanlar yaratsınlar. Normal seçkilərin keçirilməsinə imkan versinlər. Oğruluqdan, əl-əyrilikdən, əxlaqsızlıqdan, mənəviyyəsizlikdən, ləyəqəsizlikdən, öz vətəndaşlarına şər atmaqdan, bundan alçaq söhüş yoxdur, bundan alçaq insana münasibət yoxdur. Şər atmaq bu vicdansızlıqdır, əxlaqsızlıqdır. Bu əxlaqsızlıqdan, vicdansızlıqdan əl çəksinlər. İnsanlara imkan versinlər ki, onlar öz ölkələrini, öz cəmiyyətlərini, öz vətənlərini, bütün yaşayışlarını idarə eləmək haqlarına sahib olsunlar. Onu əllərində cəmləsinlər və istədikləri
rəhbərləri seçmə imkanlarına malik olsun. Məhkəmələri olsun ki, o məhkəmələrdə haqqı, ədalatı axtarıb tapa bilsinlər. Əgər bunları eləmirlərsə, Yunus haqqında hər hansı bir artıq əski danışmağa onların mənəvi əxlaqı haqqı yoxdur. Mən belə hesab edirəm. Sağ ol, buyurun Zahirəddin müəllim. Mən də bu hökumət haqqında, daha doğrusu hakimiyyət haqqında, bu hakimiyyətdə olan zümrə haqqında bir iki kəlmə demək istəyirəm. Bunlar özlərinin bu cür siyasəti ilə Azərbaycan dövlətini və Azərbaycan cəmiyyətini inqilaba sürükləyirlər və inqilaba məhkum edirlər. Bu dövrdə onların bu Yunus Səfərovun hərəkətinə verdiyi reaksiyaya baxanda görürsən ki, bunlar bundan nəticə çıxartmırlar. Əksinə, daha da öz yalanlarını, uydurma fikirlərini cəmiyyətə sırmaq üçün dəridən qabıqdan çıxırlar. Bundan nəticə çıxartmaq lazımdır. Həqiqətən, xalqın bu etiraz səsini eşitmək lazımdır. Müəyyən güzəşlərə getmək, müəyyən islahatlar aparmaq, müəyyən qədər rüşvətxorluğun kökünü kəsmək, qohumbazlığın kökünü kəsmək, kadrlara imkan vermək, bəzi siyasi işlərdə bəzi yüngülləşmələr aparmaq xatirinə. Yox, o saat bilinir ki, bunlar yenə həmin o yalan, uydurma, iftira siyasətini davam etdirəcəklər. Gözlənilirdi ki, 2014-cü ildə devalvasiya ki getdi, gözlənilirdi ki, İlham hökuməti müəyyən qədər rüşvətxorluğun, monopolizmin qarşısını alacaq və əsl islahatlar aparacaq. Yəni, bu mürtəci rejimi bir qədər insani bir formaya salacaq. Ancaq o, çox daha da radikal addımlar attı, öz monopol, öz ailəsinin daha da, öz tayfasının monopoliyasını daha da möhkəmləndirdi. Sonra o MT-ni qovanda deyirdik ki, bundan sonra yəqin ki, MT-nin elədiyi bespredelə son qoyulacaq. Nəhayət bir hüquq sahəsində, insanların hüququnun reallaşdırılması sahəsində bəzi güzəş də olsa olacaq. O isə tamam əksini elədi. Onun əvəzində bandaddeli yaratdı. Bandaddeli yaratmaq deyəndə ondan da artıq səlahiyyət verdi. Yəni MT-ndən də artıq səlahiyyət verdi. Və o bandaddeli böyük bir monstra çevirdi. Xalqın əleyhinə bir monstra çevirdi. Devalivasiyadan sonra heç olmasa xalqın o nə qədər kredit alan olmuşdu. Onları müəyyən bir sabit məzənnə ilə ödənilməsini də eləmədi. Ancaq Naxçıvan üçün elədi. Naxçıvan köhnə məzənnə ilə kreditləri qaytardı. Ancaq digər Azərbaycanın, digər yəni əhalisi, digər regionları isə hələ indi də o kredit zülmünün altından, kredit istismarının altından çıxa bilmirlər. Buna görə nə qədər adam özünü asıb, öldürüb, nə qədər adam intihar edib. Bunlar hamısı İlham Əliyevin və onun tayfasının boynundadır bu adamların qanı. Və əlbəttə belə bir şəraitdə Yunus kimi qəhrəmanın meydana gəlməsi tamamilə labüddür. Bunlar göstərir ki, bu tayfa, bu hökumət heç vaxt təkamülə getməyəcək. Yəni, bunlar təkamülə qabil deyillər, islahata qabil deyillər. Bunlar həmişə öz quldur və istismar siyasətini aparacaqlar. O qədər aparacaqlar ki, ta ki bu dövlət, ta ki bu cəmiyyət dağıldı, ta ki bu respublika Suriya gününə düşdü, Allah göstərməsin. Bunu heç kim istəmir. Ancaq bunların apardığı siyasət, bunların atdığı addımlar ona aparıb çıxardır. Necə ola bilər ki, sən yenə gəlindən, yalandan deyirsən ki, Elmar Vəliyev dindar adam idi. Ələ kim buna inanar? Elmar Vəliyev Aşura günü şərab festivalı keçirdi Gəncə şəhərində. İndi sən ona necə dindar deyə bilərsən? Deyirlər ki, metroda güya ehtiyat enerji sistemi hələ Sovet dövründən olmayıb. Niyə yalan danışırsan? Sən deyinə ki, Tağı Əhmədov bu metronun yarısını yiyib qutarmışdı. Az qaldı o vaqonları da yiyə. Özü də bu Tağı Əhmədovun bu metronu, deyək, yəni metronu işğal eləməsi, metronun o gəlirinin öz cibinə qoymasını bilavasitə prezident administrasiyası mühafizə himayə edirdi. Bunu MT-nin Akif Çovdarovun məhkəməsində bu açıq aydın deyildi də. O bunu yemişdi, bunu dağıtmışdı metronu. Ondan sonra da bunu hələ də onu yerinə qoymaqdansa indi də deyirlər ki, yox, hələ Sovet dövründə olmayıb bu. Tutaq ki, olmayıb. Bəs nə üçün siz ona ehtiyat
enerji sistemi yaratmadınız. Ne kadar yalan danışmak olar. Bəsdir de yalan danıştınız. Kurtarın da bu yalanı. Həqiqata dönün de. Dönün həqiqat tarafına bir üzü çevirin de. Bir insanlık simasına da girin. İnsanlık simasını elde edin de. Çalışın heç olmasa biraz insani keyfiyyatınızı göstərin de. Bütün bunları, ben bunları izleyirəm, görürəm ki, bunların apardığı bu siyaset Azərbaycan adlı məmləkət üçün böyük bəlalar və böyük müsibətlər əmələ gətirəcək. Bizim xalqlarımızı, bizim cəmiyyətimizi çox böyük müsibət gözləyir. Bunun çıxış yolu ancaq inqilabdadır. İnqilab da fəlakət deməkdir. İnqilab dağıntı deməkdir. İnqilab ölüm deməkdir. İnqilab qan deməkdir. Biz istəyirik ki, təkamüllə bu cəmiyyət sağlam bir vəziyyətə düşsün. Ancaq bunların apardığı siyasət göstərir ki, bu mümkün olmayan şeydir. Özü də əsl həqiqətdə bu tarixi hadisələrin gelişini elita, ali zümrə müəyyən edir. Elit. Azərbaycanda olan bu adamlar ki, oturublar yuxarıda. Bunlara elita demək mümkündür. Bunlar elita deyirlər. Bunlar kastadır. Qanunun fövqündə oturmuş kastadır. Qanun bunlara aid deyil. Bunlar xalqa bir qul kimi baxırlar, rəiyyət kimi baxırlar, insan kimi baxmırlar. Ona görə burada inqilabi şərait artıq yetişib. O Leninin dediği o inqilabi şərait var. Var. Bunlar artıq idarə edə bilmirlər. Bir dənə çatışmayan cəhət xalqın inqilabi fəaliyyətinin artmasıdır. Bu da artacaq. Məsəl üçün, Yunis Səfərovun attığı güllə xalqı artıq uyadıb. Allah bunların adını xeyir. Buyurun. Mən öz istəyirəm. Mən istərdim ki, sizin Əlikən Bolu bu sualı elə Zahirəddin müəllimə də mən ünvanla gedəcəyəm. İstərdim ki, siz bugünkü gündə dedim o, yenə biraz təkrar fason alınır mənim sualım. Yəni bu Yunus qardaşımız ki var, bir mənalı sürətdə bu qəhrəmandır. Yəni indiki halda, yəni bu qeyri-adi bir şeydir dünyada ki, adamı öldürüb, hökumət işində işləyən başçını öldürüb, amma o qəhrəmandır. Ona görə ki, hökumət işində işləyən o Elmar hətta müşrikdən də betərdir. O həm insanların dininə, mənəviyyatına, həm də onların hər tərəfə olaraq onlara qarşı belə tiraniya olur bu. Biz bilirik də, bu həm Allaha qarşı hörmətsiz gelib, həm də insanların əqidəsinə qarşı, həm də insanların yaşayışını, həm də əxlaqsızlıq edib. Onun Gəncədə elədiyi əxlaqsızlıqlar barəsində əfsanələr gəzir. Söz bunda deyil, bunu da bilirsiniz. İndi bugünkü gündə bizə nə lazımdır? Bugünkü gündə bizə lazımdır. Biz xalqa çatdıraq sözümüzü ki, Yunus qardaşımızı əgər sağdırsa, onun müdafiəsini necə qurar? Və ümumiyyətlə xalq necə hərəkət eləməlidir bundan sonra? Yəni bunlar, əgər bu sönsə, əgər Allah eləməsə, yəni bu ruhiyyə xalqda söndürsələr, bunlar xalqı, bu Azərbaycan xalqı bütünlüklə məhvə məhkumdur. Bunlar belə istəyirlər. Mən istərdim ki, bu arada siz bir kəlmə deyəsiniz. Yəni, vaxtdaki istərdim ki, elə vaxtımızın da əl ayağını yığışdıraq. Buyurun. Əvvəla biz bilmirik ki, bugün Gəncə icra hakimiyyətin başçısı sağdır və yaxud da ki, ölüb, rəhmətə gedib də dilimə yətirə bilmirəm belələrin haqqında danışanda. Rəhmət düşür. Digər tərəfdən də eləcə də bu aksiyanı keçirdən, bu etirazın mərdana formada həyata keçirən Yunus Səfərovun da taliyindən ictimaiyyətin tam dəqiq səhi məlumatı yoxdur. Ancaq bütün bunlara baxmayaraq, bu günləri Gəncəlilər, bütün Azərbaycanda yaşayan xalqlar ayaq üstə olmalıdırlar. Əgər biz elə hesab eləyiriksə, bu umum Azərbaycan qiriyyətini çəkərək, umum Azərbaycan dərdlərinin ağrısına dözməyərək bu əməli törədən Yunus əgər həbsxanadadırsa, onun sağ qalması xatirinə ən aşağısı Gəncəlilər də, Lənkəranlılar da, Bakılılar da, bütün hər yerdə mənliyi, ləyəqəti, şərəfi olan insanlar, mənəviyyatlı insanlar küçələrdə olmalıydı. Dinç formada, sakit formada.
hiç kese dokunmadan, hiç neyi sındırmadan onlar bir yere kişilerde yığışmalı, bu meseleni müzakirə eləməli. Hükümet bu toplantılardan hiss eləməlidir ki, xalq qəti qərar verməyə qərarlıdır və o qərarın qarşısında da müəyyən güzəştlərə getmək məcburiyyətində qalmalıdır. Eğer Azerbaycan'da bugün bu olunmasa, bu rejim öz tırtılları altında Yunus'u da məhv edəcək. Ve bundan sonra Yunus kimileri meydana çıkmaması için özünün şer maşınından, özünün böltan maşınından, özünün ləyaqətsiz qanunlara, özlerinin hazırlayıp kabul ettiği qanunlara hörmətsiz yanaşmaqla, onu tapdaq altına salmaqla insanları əzəcəklər, məhv edəcəklər. Daha çox insanın ölkədən çıxıb getməsi için şərait yaradacaklar. Artık dövlətçiliğin bütün ənənələrin dağıdıblar. Bayağı Zabil Bolu Naxçıvan hakkında danışdı. Naxçıvanı nümunə kimi göstermek istiyorlar. Hansısa formada Azerbaycan ərazi bütövlüyündə nümunə kimi onu gözə soxmağa çalışırlar. Ancak dünyanın harasında var ki, icra hakimiyyətinin bakçısı həm də qanunverici hakimiyyətin bakçısı olsun. Azerbaycanda bərabərlikdən, haqdan, ədalətdən danışırlar. Necə olur ki, Naxçıvanda insanların hak ve hukukları bir neçə dəfə korunur ve resmi kaydada məhkəmə prosesi diğer dövlət strukturlarında, Azerbaycan diğer regionlarında bu mümkün olmasın. İnsanlar için bu el çatmaz olsun. Bu mümkün, mümkünsüz değil. Bunları kaydaya salmaq lazımdır. Dövləti qurmaq lazımdır. Dövlətin quruculuğunda isə Azerbaycan xalqı bütövlüyündə iştirak eləməlidir. Azerbaycanda bütün xalqlar iştirak eləməlidir. Azerbaycana sahib çıxmalıdırlar. Bu bir dəstə tayfadan, bir dəstə quldur dəstəsindən yaxa qurtarmağın vaxtıdır. Əgər həqiqətən dinç formada Azerbaycanda yaşayan xalqlar küçələrə çıxıb etirazlarını bildirməsələr, sakit-sakit yaranmış vəziyyəti qəbul etmədiklərini nümayiş elətdirməsələr, onda Zahirəddin Bolunun dediği haçansa inqilabın olacağına artık o inqilab da Zahirəddin Bolu demiş ki dağıntıdır, ölkənin məhv olmasıdır, ölkənin böyük sarsıntılarla, qurbanların getməsiylə dağılması deməkdir. Eğer bunu Azərbaycan xalqı istəmirsə, istəyirsə sakit olsun, dinc olsun, onda bugün sakit şəkildə meydanlara, küçələrə çıxmaq, evlerin karşısına çıkmak, etiraz sesini uzatmak, bir yerde hemen bu meseleleri müzakirə eləməyə, cəhd eləməyə bütün imkanlardan istifadə etməlidirlər. Mən belə hesab edirəm ki, bugün artık bütün xalqların bu qanunsuzluqlara, bu özbaşınalıqlara, bu demək olar ki, şərəfsizliklərə, ədalətsizliyə öz etirazını bildirməyin vaxtı gəlib çatıb. Vaxtı, eğer bir kadar da gecisi başka balalar güdaza gedəcək, başka balalar bizden hükman yan keçməyəcək. Bütün xalqın balalar içerisinde yeni dertlere, yeni ağrıları yaşamağa məcbur ediləcəklər. Mənim fikrim bu kadar. Çok sağ olun. O müdafiə barəsində, yəni üz istəyirəm, yəni bu sualı da verin, sonra biz Zahirəddin müəllimə müraciət edəcəyik. Müdafiə komitəsi yaratmaq barəsində indi söhbətlər gedir. Yəni biz çalışlar bu işdə nə qədər hazırıq və nə eləməliyik? Bu Yunus haqqında məlumatları daha çox toplamaq lazımdır. Yunus haqqında bir müdafiə təşkilatı yaranmamalıdır. 5-10 müdafiə komitələri yaradılmalı dünyanın hər yerində. Hərçənd ki dünya hər cürə qanı, silahlı insidenti qəbul eləmir. Ancaq biz izah eləməliyik ki, bu artıq məcburiyyətdən yaranmış bir təşəbbüsdür. Bu insanlar məcbur edilib buna. Bunlar üçün başqa imkanlar saxlanılmayıb. Ona görə mən hesab edirəm, Rusiyada da, Rusiyanın müxtəlif bölgələrində də, Avropada da
Yunus Seferov'un müdafiə komitələri yaradılmalıdır. Və həmin müdafiə komitələri ilk növbədə bu insanın bu işi görməyə hökumətin özünün tərəfindən vadar edilməsi yayılmalıdır, açılmalıdır, deyilməlidir, danışılmalıdır, yazılmalıdır. Yunus'u Azərbaycan bugünkü hökuməti başta İlham Əliyev ve ailəsi olmaqla vadar elədilər. Elmar Vəliyev öz başına deyildi. O öz başına barmağın üstündə də qoya bilməzdi. Onun Gəncədə törətdikləri əməllər öz istəyi hesabına deyildi. Ona verilmiş tapşırıq əsasındaydı. Gəncə sındırılmalıydı, əzilmiş vəziyyətdə saxlanılmalıydı. Dini ikama da insanların xidmət eləməsinə imkan verməmək için əlindən gələn hər nə eləyirdi. Və elə eləyə də insanları elə bir həddə yatırıb çatdırıb ki, indi bugün bir Yunusdur. Ola bilər bir neçə aydan sonra Yunusların sayı daha da artsın. Ona görə bu Yunusları müdafiə komitələri yaradılmalı. Baş verən hadisənin kiçik detallarınacə dünya ictimaiyyətinə ədalətli formada çatdırılmasına nail olmaq lazımdır. Mən belə hesab edirəm. Və çalışacaq ki, mən burada yaşadığım şəhərdə bir neçə nəfərlə birləşim, Yunus Səfərovun müdafiə komitəsini burada yaradım. Və sizə də, eləcə də ölkədə də açıq, gizli, mümkün olan bütün imkanlardan istifadə eləməklə müdafiə komitələri yaratmaq və həmin müdafiə komitələrinin indi sosial şəbəkələr vasitəsilə ən azı bəyanat və müraciətləri görə biləcək işlər barada məlumatlar yayılmalıdır. Mən belə hesab edirəm ki, Yunus'u müdafiəsiz qoymaq olmaz. Çox sağ olun Aksaqqal. Çox gözəl təşəbbüsdür və biz də inşallah öz imkanımız daxilində bu işlərə kömək edəcəyik. Və inanırıq ki, sizin dediyiniz sözlər inşallah öz həllini yaxın bir vaxta tapacaq. Buyurun Zahirəddin müəllim, siz nə deyirsiniz? Mən də tamam tərəfdaram. Mən elə hesab edirəm ki, o Yunus özü Moskvada yaşayırdı və onu çoxlu tanıyanlar var. Birinci bu təşəbbüsü onlar irəli sürməli və yaratmalıdırlar bunu. Ondan sonra başqa yerlərdə, məsəl üçün elə Yekaterinburqda və ya da Avropada və ya da ki Azərbaycanın özündə əgər imkan olsa müxtəlif yəni Əlişdən Boylinin dediyi kimi müxtəlif komitələr yaradılmalıdır və Moskvada yaradılan həmin komitə ilə onlar əlaqada olmalıdırlar. Onların yəni koordinasiyası olmalıdır. Yoxsa hər bir komitə özü-özü üçün fəaliyyət göstərməməlidir. Buna görə birinci növbədə Moskvada onu tanıyan adamlar bunu yaratsınlar və digər yerlərdəki yaradılacaq komitələrlə onların əlaqəsi olmalıdır, koordinasiyası olmalıdır ki, bu, yəni bu kör təbii olmasın, sinxron nə olsun da, yəni əlaqəli olsun bir-birinə. Bu çox yaxşıdır. Çox yəni yaxşı effekt verəcək. İkinci bir tərəfi mən Ələkcan Boylu bir dənə deyir ki, məlum deyil o ölüb yoxsa qalıb. Bilirsiniz bu niyə məlum deyil? Hökumət rəsmən deyir ki, ölən yoxdur. Ancaq buna heç kim inanmır. Bu nəyi göstərir? Bu onu göstərir ki, hökumət o qədər yalan deyib ki, onun dediyi düz sözə də heç kim inanmır. Bu o deməkdir ki, bu dövlət, yəni dövlət elə hökumət, bu hökumət dövlətin bütün funksiyalarını özünə mənimsəyib, qəst edib, tamam. Yəni elə bu hökumət elə dövlətin özüdür. Bu hökumət, bu özünün bütün ictimai dayaqlarını sarsıdı. Bütün hamısı ictimai dayaqları məhv edir. Onu müdafiə eləyən yoxdur. 10 milyon əhalidən əgər o zümrənin öz adamlarını çıxmaq şərti ilə. O da bir neçə faizdir. Demək olar ki, 9 milyon 500 min adam bu hökumətin əleyhinədir. Onların ictimai dayağı yoxdur. Madam bunların ictimai dayağı yoxdursa, bunlar ancaq süngülərlə, polis süngüsü ilə özlərini və öz hakimiyyətini saxlayırlar və müdafiə edirlər. Lakin süngülərlə müdafiə olunmaq olar, süngü üstündə oturmaq olmaz. O Napoleon demişkən. Bunun da axırı gec tez gəlib çatacaq və yenə deyirəm, həmin atılan güllə bu tarixdə qalan, onun əks sədası hələ 100 illər boyu davam edəcək. Azərbaycanın tarixində həmin güllənin əks sədası hələ çox davam edəcək. Və gələcək
hakimiyyətə, gələcək hökumətlərə o ibrət dərsi olmalıdır. Bunun üçün də Azərbaycan xalqı öz iradəsini göstərməlidir. Bu iradənin göstərilməsinin birinci təməli, birinci addımı Yunis Səfərovun müdafiə komitələrinin yaradılmasıdır. Onda əsl həqiqətdə də o atılan güllənin əks sadası sönməyəcək, 100 illər boyu davam edəcək. Bu da Azərbaycan xalqının gələcək xoşbəxtliyinə və firavanlığına xidmət edəcəkdir. Mənim bir əlavəm var, icazə versin. Buyurun, buyurun, buyurun. Bugün elmi texnikli tərəqqinin ən yüksək bir dövründə 21-ci əsrdə yaşayırıq və hesab edirəm ki, bu elektronikadan, bu kompüter sistemindən bacaran adamlar müxtəlif sosial şəbəkələrdə bu Yunus Səfərov səhifələri yaratsın və yaxud onun komitələrinin səhifələrini yaratsın. Bacaranlar bu işlə hökmən məşğul olsaydı daha yaxşı olardı və ora xeyli miqdarda insanı toplamaq lazımdır ki, o həmin səhifənin üzvləri olsunlar. Bəli, fikrim bu qədər. Çox sağ olun. Mən əlbəttə ki, həm öz tərəfimdə, həm də OTV kanalının izləyici tərəfindən sizə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, yəni operativ şəkildə bizə cavab verdiniz, bizimlə əlaqə qurduz, razılıq verdiniz, müəyyən suallara cavab verdiniz. Mənim də əlavəm odur ki, bugünkü gündə, yəni bugün 6 iyun ayının 6-sında Moskvada ələ xüsus möminlər, yəni namaz qılanlar, inancı insanlar, bəlkə inancı olmayan azərbaycanlılardır. Yəni burada dəxli yoxdur, burada hamısı yığılışacaq. Həm tavışlar, həm özünə gəncəlilər, hamısı, bütün zonadan insanlar yığılışacaq. Bugün miting, orada miting kimi, iclas kimi bir orada toplantı olacaq və orada əlbəttə ilk növbədə qəhrəman qardaşımız Yunus Səfərovun müdafiə komitəsi yaradılmağı barədə söhbətlər gedəcək. Çox sağ olun, sizə yenə də minnətdarlığı bildirirəm. Mən yenə də öz izləyicilərimə müraciət edirəm. Yəni, bugün bizim OTV kanalının bu verilişin bugünkü qonaqları Talış Aqsaqqalı, Talış Muğam Muxtar Respublikasının prezidenti Əlikrəm Hümmətov və digər Talış bir Aqsaqqalı siyasi icmalçı Zahirəddin İbrahim idi. Çox sağ olun, Allah amanında. Ağac kökdən qidalanar, haq xudadan nidalanar, mərd qorxmadan vidalanar, oyan, oyan gəncə basar, Yunus adlı igidim var. İmam zaman əskəridir, adı qorxunu əridir, Hüseynin şah əsəridir, hazır dayan gəncə basar, Yunus adlı igidim var. Haq yolunda saf əməlli, çətin işin görən həlli, qəhrəman tək indi bəlli, mərdi sayan gəncə basar, Yunus adlı igidim var. Xan cavadın yadigarı, cibran etdi haqqa sarı, Zeynəb iffətli bir yarı, qəlbə həyan gəncə basar, Yunus adlı igidim var. Qeyrət adlı qala qurdu, tək tənha tağutu vurdu, kəpəz kimi dağ qururlu, haqqı yayan gəncə basar, Yunus adlı igidim var. Ey yiğidlər, ey ərənlər, zülmə sinə ey gələnlər, siz ey həqiqət görənlər, tarix qoyan gəncə basar, Yunus adlı igidim var. Əylməzdir əqidəniz, iman eşqi dəniz dəniz, azab olsun qoy ölkəniz, şölə tək yan gəncə basar, Yunus adlı İgidim var. Her fiz peşinde aşar olan, elsiz esuz eser.